Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev işğaldan azad olunmuş Kəlbəcər və Laçın rayonlarında xidməti ezamiyyətdə olub. General Polkovnik Əli Nağıyev Azərbaycan əskərləri ilə söhbət edərək onların problemləri ilə maraqlanıb. Eyni zamanda Dövlət Təhlükəsizliyi Xidmətinin yaxın zamanlarda fəaliyyətə başlayacaq yerli şöbələrinin məsələlərini müzakirə edib və Rusiya sülh məramlılarına rəhbərlik edən General Leytenant Rüstəm Muradovla görüşüb.